Bəhrələnmişəm Dədə Süleymandan. Yəni o vaxtdan bizim Süleyman Abdullayev bəli. Süleyman Abdullayevdən, İslam Rzayevdən, Seyid Şünüskidən, Ağbala Abdullayevdən. Mən bunlardan bəhrələnmişəm və indi də hələlik yəni nə qədər ki o səsimiz səsinizdə ifanızı əlbəttə ki özünü əks elətdirir. Əmər müəllim, deyirəm yeri gəlmişkən bilirəm bugün sizə mənim bir xeyli ünvanlamaq istədiyim suallar olacaq. Ama gəlin şeirlərinizə bir neçəsini də eləyək, bir musiqi ilə qarışıq bir vəhdət yaradaq ilkin dəqiqələrdə. Daha sonra bəli. Biraz hafizəmiz köhnəlib, hamısı əzbər demək istəmirəm. Yox, əlbəttə, buyurun. İcazə verin, madem ki bizi həyata atan, bu cığırları bizə verən, o yolları vaxtı ilə bizə verən, o bulaqlarının suyundan içdiyimiz, o zirvələrində gəzdiyimiz, qarğarın yaxası ilə dağlara çıxdığımız, kötələt ilə ağdamın ortasından keçdiyimiz o yerləri xatırladıq və kövrəldik. Mən içimdə bu saat kövrəyəm. Tanrının gözündən düşən, dilindən, sözündən düşən bir damla qandı Qarabağ. Ağrıdı, acıdı, əl çatmaz, ün yetməz, qaranlıq dumandı Qarabağ. Xocalıda yurt yerində, şəhərin həndəvərində, yolları ot yedi, cığırlar öldü, itdi, dağların üstündə damla damla vətən yarası bitdi. Əllərimi uzatdıq, tanıdan, haqdan, heç nə almadıq. Qarabağ salındı taxtdan. Qeyrət və kişi sözü dəfn olundu Şuşada. Bayquşlar keşik çəkir o yurda. Növbə növbə bu iri gözlü quşlar, bu bəyquşlar, bayquşlar. Ömrüm əriyir damarda, qanda. Biz de öldük ulu tanrım Qarabağ ölen anda. Thank you.
seni çöl çemeni seyrana çıkanda. Deneye gizlendim seni çemende, yolunu gözleyir bu çöl çemende. Deneye gizlendim seni çemende, yolunu gözleyir bu çöl çemende. Umarım gel gel haradasan bakalım, nigarım tez gel haradasan. Gözlerim nigarım tez gel haradasan bakalım, nigarım gel gel haradasan. Yaşıyor dedi bu hasret gönlümde, coştu çağladı beni yaralayıp. Yaşıyor dedi gel gel haradasan bakalım,
rüzgarım tezgahlarda san, gözlerim yarım tezgahlarda san. Rüzgarım tezgahlarda san, gözlerim umarım tezgahlarda san. Defanım rüzgarım tezgahlarda san. Təşəkkür edirik. Çox sağ olun. Oxunan nəğmələr burada onu göstərir ki, cəfanıza dözənə vəfa idi. Minnətdarıq təşkilat bəy. Çox sağ olun. Lənkəran rayonu əlbəttə ki, həmişə öz koloriti ilə seçilib, fərqlilikləri, özəlliklərlə seçilib. Əbəs yerə Lənkərana cənub mirvarisi deməyiblər. Doğuşu sevgidir, qrup yağışı sevgidir, tanrı qarılışı sevgidir, ölüm sevgidən sonradır. Mən orada o şehirdə də deyirdim ki, mən şehir yazmıram ki, pis yaxşı qələmimlə ürəyimi şəkilini çəkirəm. Biz bir sosial-iqtisadi sistemdən digərinə keçmişik. Onun əfkərəmiz keçməyib. Beynimizdə hələ Sovet dönəminin ələ baxımlığı qalır. Bir gün isimdə söylər sözü, yaşla dolub iki gözü. Bilməyən nə bilsin bizi, bilənlərə salam olsun. O sevgisi olmayan da şairlər ölür. Yenə də söz, söz və söz. Necə Füzuli yazır bir vaxtlar ki, yoxdan var olan da söz ağzın serini sar edəndir. Sual verirlər o cəmaata ki, arvadınla hər tə dolanırsan. Biri deyir ki, ömrümdə mən arvadınla heç vaxt dalaşmamışam. Mən arvada bir söz deyim, yalansının atasını verir. Arvadına, hər bir kişinin arvadına sözü olur, olacaq, arvad onu yola versə yaxşı. Bir səmimiyyət olmayan yerdə, Başqa şeydən danışmaq olmaz. Səmimiyyətdən düzlüyü doğur, səmimiyyətdən məhəbbət doğur, səmimiyyətdən, belə hər şey səmimiyyətdən doğur da. Bir qocadan soruşurlar ki, sənin həyatda müdrikliyinin səbəbi nədir, deyir təcrübəmdən. Və təcrübəni nədən qazan, deyir səhvlərimdən. Yəni, səhv etməkdən qorxmaq lazım deyil. Sarı sim deyilir. Nə deməkdir? Qurt gönündən olan nağara dünyanın başını gətirdi Zarə. Bilmirəm, niyə qurt gönü? Qurt gönündən mi hazırlanır? Ədəbiyyatı da ekrana çıxardanda çox vaxt uduzurlar. Səbəb? Səbəb orasındadır ki, roman çox güclü yazılır. Romanı yığışdırmaq olmur filmə. Hər kim deyirsə sevma brana gözəlləri Bilmir ki, sevgi aləmi bir ixtiyardır Bir gün gəlməyəm Nifrət hansı fəziləti yarada bilər ki? Düşmənə qalib gəlmək üçün onu öyrənmək lazımdır. Onun kibriyini bilmək lazımdır. Biz silahla tarixi yaratmışıq, qələmlə, sənətlə tarixi yaşatmışıq. Amma tariximizin özünü yazmamışıq. Ola bilər ki, o suallar ki, bir gün insanlar üçün və insanlıq üçün mövcuddur, onu bu həyatda onlar heç vaxt tapa bilməyəcəklər. Bu artıq bu həyat üçün deyil. Hər aşıqində gülzarə bənzər öz nicar var. Məndə nəvalənən elə bir bülbüləm mənim. Qəlbimdə odlar ölkəsiyə babəş diyarlar Sizə yeni qoşulan əsamşaşlar əzmləyəcəlim, xoş gördüksün hər birinizi.